Oktyabrın 24-ü güldürən adamın doğum günüdür. Sovet estrada teatrının ən məşhur simalarından olan Arkadi Rakinin. Əfsanəvi aktyorun zəngin həyat yolu ilə əməkdaşımız Günel Feyzulayevan hazırladığı sürətdə tanış olaq. Я вас люблю, чего же более, что я могу еще сказать? Yüzlərlə üzü olan adam. Tamaşaçılar bu böyük aktyoru belə təsvir edirdilər. Ciddi senzuranın hökm sürdüyü bir vaxtda o cilddən cildə girərək incə yumor dili ilə həqiqətləri söyləyirdi. Ona görə də əksər məmurlar onu sevmirdilər. Amma sadə insanların ürəyində Arkadi Rakin üçün hər zaman yer var idi. Yarım əsrdən artıq bir müddətdə o tamaşaçıları güldürür, düşündürürdü və bu əfsanəvi insana hər çıxışı böyük təzyiqlər bahasına başa gəlsə də o geri çəkilmədi. Arkadi Rakin 1911-ci il oktyabrın 24-də Riga şəhərində doğulub. Anası evdar qadın idi, atası isə dəniz limanında çalışırdı. Onların ağlına da gəlmirdi ki, övladları belə sahəyə maraq göstərəcək. Səhniyə, sənətə sevginin təməli isə Arkadi hələ 6 yaşında ikən qoyulur. Atası ilə sirkdən qayıdan bu balaca oğlan klon obrazını yaratmağa başlayır. Ailə üzvləri bundan xoşlanmır. Bir yahudi heç vaxt klon ola bilməz, deyə atası Arkadini bu yoldan çəkindirməyə çalışsa da, amma bu səyi nəticəsiz qalır. Musiqini, xüsusilə də cazı sevən balaca oğlan gələcəyin böyük gülüş ustası olur. Мы хотим сняться. Да-да. Да-да, пожалуйста. А вы быстро делай. Да-да, сейчас. Один момент, минуту. Ох. Ну что, как, будем сниматься? Нет. Вот я тоже так думаю. Пойдемте в другую фотографию. 1935-ci ildə Leningrad Teatr Texnikumunu bitirən Arkadi Rakin, əvvəl Leningrad Fəhlə Gənclər Teatrında, sonralar Lenin Komsomolu adına teatrda, eyni zamanda estradada çıxış edir. 1939-cu ildə Moskvada keçirilən Ümumittifaq Estrada Artistləri müsabiqəsinin laureatı olur. Elə həmin il Leningrad Miniatür Teatrını yaradaraq teatrın həm aktyoru, həm də bədii rəhbəri və quruluşçu rejissoru olur. Lakin 1982-ci ildə Arkadi Rakinin Leningrad şəhər partiya rəhbərliyi ilə münaqişəsindən sonra teatr Moskvaya köçür və yenə də maraqlı, məzmunlu tamaşaları ilə insanlara sevinç, gülüş bəxş edir. Rakin hər çıxışında xarakterincə fərqli, onlarla obrazı bir-birinin ardınca böyük ustalıqla yaradırdı. Onun çıxışlarını həvəslə izləyənlər isə bu yumora tamaşa etməkdən doymur, dayanmadan gülürdülər. Bu səbəbdən də güldürən adam deyirdilər Arkadi Rakinə. Tamaşaçılar öz kumirlərini müəyyən müddətdən sonra unudurlar. Bu isə Arkadi Rakini çox qorxudurdu. Elə bu səbəbdən də durmadan çalışır, öz üzərində işləyirdi. Görkəmli gülüş ustası deyirdi ki, gülüş insanları bir-birinə yaxınlaşdırır, yaş arasındakı fərqi aradan qaldırır. Gülüş bəxş etməyi sevən bu insanın öz ömrünü də elə gülüş uzatmışdı. Uşaqlığında və gəncliyində keçirdiyi ağır xəstəliyə məhz gülüşün sayəsində qalib gələ bildi. Bu nikbin insan keçmiş Sovet İttifaqının sərhədlərindən kənarda da məşhur idi. Xarici ölkələrə tez-tez səfərlər edir və tamaşaçıları komik rolları ilə sevindirirdi. Qazandığı sənət uğurlarına görə o 1968-ci ildə SSR xalq artisti, 1981-ci ildə isə sosialist əməyi qəhrəmanı kimi fəxri adlara layiq görülür. Məşhur gülüş ustasına 1980-ci ildə dövlət mükafatı təqdim olunur. Təəssüf ki, illər öz sözünü deyir. Gülüş ustası getdikcə əvvəlki çevikliyini itirsə də, dəyişilməz bir reallıq qalırdı, tamaşaçı sevgisi. Pantomima və lirik monoloq ifaçısı kimi məşhur olan Arkadi Rakin ömrünün sonuna 3 ay qalmış Amerika Birləşmiş Ştatlarına dəvət alır. Burada 8 şəhərdə 24 konsert verir. Belə gərgin iş prosesi 76 yaşlı aktyorun səhhətinə mənfi təsir göstərir. Qastrol səfərindən qayıtdıqdan sonra xəstəxanaya yerləşdirilən sənətkar 1987-ci il dekabrın 17-sində dünyasını dəyişir. O, həyatdan qalib kimi getdi. Ölümündən sonra isə yaratdığı teatra onun şərəfinə Arkadi Rakin adı verildi. İndi bu sənət məbədgahına gülüş ustasının oğlu, istedadlı aktyor və rejissor Konstantin Rakin rəhbərliyidir. Sovet estrada teatrının ən məşhur simalarından olan əfsanəvi aktyor Arkadi Rakinin yeri isə bu səhnədə həmişə görünür.
Günel Feyzullayeva, Gülşen Ekberova, Medeniyet Haberleri.